Günah eləyənlər 73 firqə, Allah Rasulü ki, mənim əlim 73 firqəyə bölünəcək, yalnız biri cənnətə gedəcək. O biri cənnətə gedəcək, onlar içində cəhənnəmə düşənlər olacaq, yoxsa? Mütləq. Onlar ümmətdən sünnə üzərində olan tövhid əhlinin kəbairidir. Nə çoxdur. Sünnəyə müvəffəq olunub. Var. Sünnəyə müvəffəq olunub. Tövhid əhlidir və zinasından əl çəkmir. Var yoxsa yoxdur? Var. Tövbə edəmir. Şəxsən tanıyıram. Adını qoyub ki, mən yaşayıram. Nikah yox, bir şey yox. Yaşayıram. Bu nə deməkdir? Sinanın özüdür bu, başqa adı yoxdur. Adın qoyub yaşayıram. Nikah olmayıb, elan olmayıb, töy olmayıb. Hətta vallahi anasının xəbəri yoxdur. 10 ildə bu insan yaşayır. Buna ailə kim görür? Zinadır bu. Zinadır bu. Nikah yox, elan yox, toy yox, hətta valideynlərinin xəbəri yox. Və sərə ilə axır. Şeytan görsün necə bəziyib ona. Görsün necə bəziyib. Həmçin insan yəni böyük günahlar eləyir. Və onlardan əl çəkmir. Və tövbə eləmir. Tövbə eləmir. Həsən el-Basridən soruşurlar ki, ya imam, bir kişi günah edir. Sonra peşman olur, dərhal tövbə edir. Sonra həmin günah düşür. Peşman olur, dərhal tövbə edir. Sonra yenə də günah edir. Peşman olur, dərhal tövbə edir. Və sonra, və sonra, və bu hər dəfə oyuna təkrarlanır. Və ilə mətə həzə, ya imam, və bu havaqda kimi belə gedəcək? Sanki sual verən soruşur ki, o havaq həlak olacaq. Havaq Allah onu bir gecədə yaxalayacaq, bir də mühlet verməyəcək. Çünki bu haqda da hədis var da. İnna Allaha lə yumhilu və lə yuhmil. Fə idə əxədə Allah subhanətə alə mühlet verər, bir gənə qalmaz. Yəni, onun sənə günləri intiqam almamağı bir gənəliyindən, nə də qəflətindən deyil. Möhlətindəndir. Möhlət 1, 2, 35, 55, 105, mini çatıb 20 ildir, 40 ildir. Hələ möhlət verir, bir vaxtı var. Bir gecədə götürəcək günahın üzərində bir də aman verməyəcək. Qal Rabbir ci'un, ey Rabbim, nə olar qaytar? Kəllə. Xeyr. İnnəhə kəlimətun huvə qailuha. O bir kəlimədir, hər kəs onu deyir. Heç kəsdən qəbul edəmirik, vaxtına qaytardır. Sanki sual verənin məqsədi budur. Ya imam və ilə mətə bir qul, bir insan günah eləyir, peşman olur, dərhal tövbə edir. İmam Həsən Basri nə deyir? Deyir, o mömündür. Biz möminləri belə tanıyırıq. Subhanallah. Çünki qeyri-mömin nə eləyir? Qeyri-mömin müsəlmandır, amma mömin deyil, imanı haqq eləməyib. Günah eləyir və tövbə eləmir. Və həmin günahın üzərində istimrarlı yaşayır. Həmin günahın üzərində istimrarlı yaşayır. Tövbə eləmir. Amma mömin düşür, peşman olur, dərhal qayıdır. Düşür, peşman olur, dərhal qayıdır. Düşür, peşman olur, dərhal qayıdır. Eyni sualda Şeyh Salihə Əl-Fovzana verirlər. YouTube-da var, canlı ərəbcə baxa bilərsiniz. Eyni sualın cavabını eyni görə cavab verir. Deyir, biz deyir, möminləri belə tanıyırıq. Düşür. Tövbə eləyir, düşür, tövbə eləyir, düşür, tövbə eləyir. Kəbair əhli, yəni, o kəslər ki, böyük günahlar eləyirlər və ondan tövbə eləmirlər, ondan imtina eləmirlər, əl çəkmirlər. Allah subhanətə alənin lütfü çox genişdir. Allah subhanətə alənin hikməti çox əzəmətlidir. Budur, Musa öz qövmi ilə bərabər istisqa duasına çıxır. Yağmur yağmır. Qaht gəlir, qıtlıq, quraqlıq, tarlalar tələf olur, taxıl, tamam, hər şey tələf olur. Yağmur yağmamaq, alaxsus qədim zamanlarda həlak olmaq deməkdir. Musa Əlisan Bəni İsraili düzür namaza, istisxa namazına. Və Allah subhanət elə Musaya, ey Musa, sənin gövmünün içərisində bir kəs var ki, 40 ildir mənə asi olur, elə yağmur ona görə dayanıb. Təsəvvürlə. Musa əleyhissalam, ey bəni İsrail, Allah məni danışdırdı. Aranızda birisi vardır. 40 ildir Allaha asi olur. Elə yağmur ona görə
saxlanılıb. Çıxsın qabağa deyir. Çıxsın qabağa görüm kimdir o Musa əleyhissalam. Həmin adam sağa baxır, sola baxır, görür ki heç kim çıxmır, başa düşür ki özüdür. Hətta utandığından cəmaatin içərisində paltarını qaldırır və başını paltarın içərisinə salır, gizlənir. Səbəb ki, onlar çoxdurlar. Seçməyə çətindir onu, cəmaatin içindədir. Sonra güclü bir həyə və peşmançılıq keçirdir. Rabbi ilə özü arasında sıdq qəlbindən tövbə edir. Deyir, ey Rabbim, 40 ildir məni örtdün. Etdiyim günaha peşmanam, məni bağışla. Elə bunu demişdi ki, hər tərəfdən qara-qara buludlar yığılır. Və bol-bol yağmur yağır. Musa Aleyhisselam təəccüblənir. Deyir, ey Rabbim, amma həmin insan çıxmadı. Deyir, ey Musa, yağmur kimə görə qadağan edilmişdi, elə onun xətrinə verildi. O mənə tövbə elədi Musaçı, ya Musa. Deyir, ya Rabb, o kimdir? Qoy çıxsın, baxım. Deyir, ya Musa, biz 40 ildir onun eyvini örtürük, onu örtürük. Onu ifşa eləməmişik. İstəyirsən tövbə eləyəndən sonra ifşa eləyək. Subhanallah. Hətta İbn-i Qeym Rahimahullah da dəva kitabında gətirir ki, quşlar, balıqlar, heyvanlar, həşəratlar, Adəm övladlarının törətdiyi günahlarından görə əziyyət çəkərlər və şikayətçi olarlar ki, sizə görə göydən yağmur yağmur. Budur Süleyman Aleyhisselam gedir yağmur duasına. Yağmur duasına. Görür ki, bir qarışqa beli üzərinə uzanıb və dörd tərəfini göyə qaldırıb. Dua edir. Süleyman Aleyhisselam onun duasını eşidir. Ordusuna deyir ki, geri qayıda bilərsiniz. Artıq bizim əvəzimizə dua edən oldu. Hədis-i şərifdə bu mənanı təsdiqləyir. Əgər heyvanlar olmasaydı da uşaqlar, heç yağmur verilməzdi. Və hərdən körpə uşaqlar acizlərə və heyvanlara görə yağmur yenidə verilir. Adəm övladının günahları həqiqətən bəladır. Bəladır. Və həmin ümmətdən olan həmin insanlar o kəslərdir ki, kəbair günahları eləyirlər. Və tövbə eləmirlər və sonra günah üzərində yaxalanırlar. Günah üzərində öldürürlər. Yadın bilə hədis-i şərifdə İzə zənə ar-raculu əv lə yəzni raculu xinə yəzni və huvə mu'min lə yəzni raculu xinə yəzni və huvə mu'min. Kişi zina etdiyi zaman artıq mümin sayılmır. Zina etdiyi müddətcə. Digər hədis-i şərifdə gəlir ki, həmin an iman onun bədəndən köyünə çıxan kimi çıxar və başın üzərində gözləyir. Ta ki, öz şirkabından əl çəkib, aylana kimi sonra bədəninə təzdən qayıdır. Lə yəzni, müminun xinə yəzni və huvə mümin. Yəni, mümin bir kişi zina etdiyi zaman mümin sayılmır, yadın bilə. O qədər təhlükəldir. Təsəvvürlə, həmin anda ölən insan. Yadın bilə, nəsəllə, afi və sələmə. Həmin anda ölən insan, həmin günah üzərində ölən insan, onun təmizləyicisi cəhənnəm odudur və təcəvvürlə tövhid əhlidir, sünnə əhlidir, namazlıdır, amma bu günah onun üçün adiləşib. Axı, insan deyir ki, mən yaşayıram və 10 ildə belə də yaşayır. Haradan bilir ki, onun üzərində ölməyəcəkdir. Onun yaxınlaşdığı halal deyil ona, əsla. Və burada ibrət var və sonuc olaraq, bu rivayəti də xatırladım. Allah nəbisi sallallahu aleyhi səlləmi yuxuda ikən Cəbrail ilə Mikail yuxu vasitəsilə yuxuda vəhin 46-da biridir və peyqəmbərlərdə yuxu ala xüsus vəhidir xalis. Bərzax dünyasına səyahətə çıxardırlar. Cəbrail ilə Mikail yuxu vasitəsilə. Uzun hədisdir. Bu hədisi dəfələrlə dərslərdə götürmüşək hissə. Orada cəhənnəm əhlindən və yaxud da ki, qəbirdə əzab görən, cəhim görən bəzilərinin müsibət səhnələri ona göstərilir, aleyhissalatü vesselam.
Ve en gerbe gördüğü şeylerden de biri bir kişi görür. Ruh dünyasında, barzahta bir kişi görür. İki hisseye bölünmüştü. Bir hissesi güzeldir. Nimet içindedir. Diğer ses ise azap. Baştan azaptır. Dedi bu nedir? Hadisin sonunda görüş tamamlanan nasıl der ki o ki gel kaldı kese o kestir ki iman ile günahı eyni saklayır. Yani insanda iman da var, salihtir, tevhid ehlidir, hak üzerindedir ama günahından el çekmez. Tövbe elemir, terk elemir. İkisini beraber aparır. Hemin insanın kebirde mahsus azabı var. Bedenin tam yarısı, nimet ve güzelliği içinde, tam yarısı işkence içerisinde. Şimdi ben bir misal getireyim. Bizden birimizin kolu yanandı. Ama obursu kolu yerindedir. Obursu sağ kalan kolun afiyetinden sana bir hez var mı? Obursu koymurak mı? Yani bu hani bir tane yara. İndi tesevvüle 50% tam işkence içerisindedir. 50% tam. Bedenin tam yarısı. Afiyet olan taraftan seninle. Bu onun yani kebirdeki akıbetidir. Allah subhanahu wa ta'ala'dan afiyet istedik. Hâde vallâhu alem.